Salam. Təhsilin ulduzu müsabiqəsində hər birinizi xoş gördük. Mən Pireva Pərvanə Arif qızı. İsmailı şəhər İsrail Həsənov adına bir sayla tam orta məktəbin ingilis dili müəllimiyəm. 2001-ci ildən əmək fəaliyyətinə başlamışam və 2008-ci ildən bugünə kimi təhsil sahəsində aparılan müxtəlif dövlət proqramlarının icrasını təmin edən layihələrin iştirakçısı olmuşam. Peşəkarlıq səviyyəmi artıraraq, müxtəlif yerli və beynəlxalq layihələrdə iştirak edərək uğur əldə etmişəm. 2010-cu ildə elektron təhsil müsabiqəsi Respublika qalibi, 2012-ci il ölkə prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə ən yaxşı müəllim müsabiqəsinin qalibi olmuşam. 2013-cü ildə əldə etdiyim nailiyyətlərin əsas mənbəyi olan mənimlə birgə uğur aparan yolda addımlayan şagirdlərimə həsr etdiyim Ümummilli lider Heydər Əliyevin 90 illik yubileyi ilə əlaqədar Heydər Əliyev Fondunun dəstəyi ilə keçirilən Dövlətim üçün layiqli vətəndaş yetişdirirəm adlı müsabiqədə Respublika birincisi oldum. Fəaliyyətim dövründə daim yenilikləri izləmişəm və tətbiq etməyə çalışmışam. Sadaladığım müsabiqə və layihələrdə iştirakım məhz bunun bariz nümunəsidir ki, hər zaman şagirdlərimi vətənə layiqli, intellektual səviyyəsi yüksək vətəndaşlar kimi yetişdirməyə çalışıram. Hər bir dövlətin inkişafı bilavasitə onun təhsili ilə bağlıdır. Təhsil ölkədə əhalinin rifahının yaxşılaşdırılması, həmçinin fərdin həyatının daha yüksək səviyyədə qurulması üçün zəmin yaradır. Təhsil insanlara texnologiyaları çevik mənimsəmək, əmək bazarında layiqli yer tutmaq və ömür boyu təhsil prosesinə qoşulmaq, sağlam həyat tərzi, ətraf mühitə münasibətdə düzgün mövqe seçmə imkanı verir. Azərbaycan Respublikasının inkişaf konsepsiyasına uyğun olaraq, şəxsi hərtərəfli bilik və bacarıqların verilməsi məqsədi ilə təhsil sisteminin infrastrukturu və insan resursları inkişaf etdirilməlidir. Respublikamızda təhsilin inkişafı üzrə dövlət strategiyası keyfiyyət nəticələri və əhatəliliyinə görə dünya ölkələri sırasında aparıcı mövqe tutan səriştəli müəllim və təhsil menecerlərinə qabaqçıl texnologiyalara əsaslanan təhsil sisteminin yaradılması üçün 5 strateji istiqamətdə geniş miqyasda tədbirləri nəzərdə tutmuşdur. Təqdim etdiyim mövzu müəllimlərin təhsil müəssisəsi səviyyəsində tədrisdən ayrılmadan peşəkarlıq səviyyəsinin artırılması üzrə özünü doğrultmuş innovativ modellərin tətbiqinə əsaslanır. Bu istiqamətlərdən biri də məhz müasir tələblərə uyğun və fasiləsiz təhsili təmin edən təhsil infrastrukturunun yaradılmasıdır. Dövlətimizin apardığı məqsədyönlü fəaliyyətlər biz müəllimlərin üzərinə daim yenilikləri izləmə və tətbiq etmə kimi məsuliyyətli, mühüm vəzifələr qoyur. Çünki bugün biz müəllimlər təhsil prosesinin aparıcı qüvvəsi və məsuliyyətin daşıyıcıları kimi çıxış edirik. Təsadüfi deyil ki, təhsilin inkişafında mühüm irəliləyişlərə nail olmuş ölkələrin təcrübəsi göstərir ki, informasiya kommunikasiya texnologiyalarına əsaslanan, yaradıcı düşüncəni inkişaf etdirən və təhsil alanın fərdi xüsusiyyətlərini nəzərə alan müasir, fəal interaktiv təlim metodları daha yüksək nəticələr verir. Həmin məqsədlə davamlı olaraq mütərəqqi tədris metodlarının yaradılması və müəllimlərin səriştəsinin artırılması təhsil siyasətində mühüm yer tutur. Peşəkar müəllimin öyrətdiyi şagird əlbəttə ki, gələcəyin layiqli, yüksək intellektual zəkaya malik ziyalısıdır. Distant tədris bütün təhsil iştirakçılarının İKT sahəsindəki ehtiyaclarını üzə çıxarmaqla yanaşı, onların bu sahədə inkişafını da təmin etdi. Müəllim və şagirdlər onlayn platformaların imkanlarından istifadə etməklə dövrün tələbi olan İKT bacarıqlarının əhəmiyyətini bir daha qəbul etdilər. Virtual məktəb platformasının tez bir zamanda və əhatəli şəkildə təmin edilməsini ölkəmizdə təhsil işçiləri üçün, təhsil üçün ən uğurlu işlərdən biri kimi dəyərləndirirəm. Hər kəsə məlumdur ki, onlayn öyrənmə dünyada artıq çox vüsət almışdır.
Çünki bu sistem mövcud pandemiya şəraitində ən uyğun və məqsəd yönümlü bir seçimdir. Kütləvi açıq onlayn kurslar da təhsil verənlərin və təhsil alanların müxtəlif mövzularda biliklərini təkmilləşdirmək üçün təşkil olunur. MOOC vasitəsilə tədris keçənlər dünya üzrə bir-birlərini və həmçinin tədris üzrə peşəkarlarla əlaqə qururlar, qruplarla və cütlərlə işləyirlər, müzakirələr aparırlar, müxtəlif wiki saytlarda resurslar yaradılır və paylaşırlar. Britaniya Şurasının kursları Future Learns portalında yerləşdirilir. Future Learn Open University tərəfindən təsis edilmiş Böyük Britaniyanın sosial tədris platformasıdır və 40 ildən artıqdır ki, uzaq məsafədən kurslar və eləcə də onlayn tədris kursları təşkil edir. Bu məsafədən tədris verən kurslar müxtəlif mövzuları əhatə edir. Udemy onlayn aparıcı qlobal öyrənmə və quruculuq marketidir. Təşkilatın devizi belədir. İstedad universaldır. Lakin imkanlar deyil. Onlayn öyrənmə vasitəsilə resurslar hər yerdə və hər zaman əl çatandır. İstəyən məqsədinə nail ola bilər. Udacity əsası Sebastian Trun, David Stevens və Mike Sokolski tərəfindən qoyulan şəxsi təhsil müəssisəsidir. Təhsil onlayn verilir. Hal-hazırda 28 aktiv mövzu üzrə bu kurslarda dərslər tədris olunur. Udacity dərslərinə 203 müxtəlif ölkədən tələbə qeydiyyatdan keçmişdir. Coursera bu kursların ən məşhurudur. Mən özüm də həmin kursun müdavimiyəm. Əsası Stanford Universiteti tərəfindən bu universitetin professorları Andrew Ng və Daphne Koller tərəfindən qoyulmuşdur. Bu, onlayn təhsil şirkətidir. Ödənişli və ödənişsiz kursları vardır. Fəaliyyətə 2012-ci ilin aprel ayından başlayıb. Dərslər onlayn keçirilir və 2,7 milyondan çox istifadəçisi vardır. Open edX pulsuz onlayn kurslar platformasıdır. Sərbəst girişi vardır. Əsası Massachusetts və Harvard Universitetləri tərəfindən qoyulmuşdur. Hal-hazırda 53 məktəb, beynəlxalq təşkilat burada kurslar təşkil edir. EdX-in internet məkanda təqdim etdiyi 200-dən artıq kurs vardır. Duolingo isə dünya dillərini onlayn öyrədən təhsil platformasıdır. Bu şəbəkənin də hədsiz sayda istifadəçisi var. Hər kəs YouTube kanalından, digər kanallardan bu kurslar haqqında bəzi məlumatları əldə edə bilər. Lakin bütün bu öyrənmə platformalarından hələ də xəbərsiz olan təhsil alanlar və təhsil verənlər var. Düşünürəm ki, internet blog yaradaraq müxtəlif yazılar, video çarxlar vasitəsilə maarifləndirmə apara bilərəm və təhsil sahəsində daha çox faydam olar. Coursera, Microsoft, Edu və s. kimi onlayn kursların müdavimi kimi deyə bilərəm ki, bu kurslar bu işin incəliklərinə bələd olanlar bugün təhsil sahəsində öz sözünü daha çox deyə bilir. Bütün bu onlayn kurslarda yiyələndiyim müxtəlif bilik və bacarıqları bugün mən tədris prosesində tətbiq edirəm. Distan təhsil zamanı qruplar və cütlərlə işin təşkilini, uşaqların öyrənmə tərzlərinə və xüsusiyyətlərinə uyğunlaşdırıram. Öz təcrübəmi ətraflı şəkildə paylaşmaq və daha çox təhsil alanının faydalanmasını arzu edirəm. Sizlərə kütləvi ingilis dilinin onlayn tədrisi kursu haqqında da məlumat vermək istəyirəm. İngilis dilinin onlayn tədrisi layihəsi 50-100 saatlıq innovativ kurslarda aparılır və bu kurslarda onlayn tapşırıqlar, başqa iştirakçılarla müxtəlif mövzularda müzakirələr aparmaq və müstəqil öyrənmək mümkündür. Şagird əzbər öyrənməli olduğu bir şeiri mahnı ilə elə sinif şəraitindəcə mənimsəyir. Azyaşlılar lüğəti, məktəb ləvazimatlarının adlarını, kiçik cümlələr qurmağı, hətta dialoqları belə qurmağı əylənərək və oynayaraq öyrənirlər, oxuyaraq öyrənirlər. Bəzi şagirdlərin fərqli dil öyrənmə üsulları, məsələn, rollu oyunların tətbiqi zamanı üzə çıxır. Dil öyrənərkən yeni yanaşma, metokognitiv bilik və bacarıqların inkişafına zəmin yaradır.
Online kursların üstün cəhətlərindən biri də özünü qiymətləndirmə jurnalının, müəllimin şəxsi gündəliyinin olmasıdır. Plenar forumlarda kurs zamanı müəllimlər tərəfindən yaranmış hər hansı pedagoji məsələ və ya sualların ünvanlanması təmin olunur. Texniki forumda isə hər hansı bir texniki problemlə bağlı müraciət yer tapır. Sosial forumlarda müəllimlər öz həmkarları ilə müxtəlif mövzularda ünsiyyət qura bilərlər. Və bütün bu sadaladığım kütləvi onlayn açıq kurslar ödənişli və ödənişsiz formatda həyata keçirilir. Bugün təhsil sahəsində həyata keçirilməsi nəzərdə tutulan layihələrdən biri də müəllim əməyinin stimullaşdırılmasıdır. Artıq vurguladığım kimi, mənim və region məktəbi olmasına baxmayaraq, məktəbimizin daha 7 və rayonumuzun çox sayda müəlliminin hətta 2 dəfə qalib olduğu, ölkə prezidentinin sərəncamı ilə mükafatlandırdığı ən yaxşı müəllim müsabiqəsi artıq öz yerini təhsildə inkişaf və innovasiyalar üzrə qrant müsabiqəsinə vermişdi. Birinci qrant müsabiqəsinin qalibi kimi mən də və mənim kimi yüzlərlə müəllim, təhsil işçisi bugün 5-ci qrant müsabiqəsində də iştirak edirik. Və təhsilin inkişafına töhfə verəcək təşəbbüslərimizi həyata keçirmək üçün bu böyük imkanlardan yararlanırıq. 5-ci qrant müsabiqəsinə təqdim etdiyim Səsimizi Hər Kəs Duysun adlı layihə bu məqsədə xidmət edəcəkdir. Bugün biz gözə görünən düşmənlə və gözə görünməyən düşmənlə COVID-19 pandemiyası ilə mübarizə aparırıq və əlbəttə müəllimlərin üzərinə böyük yük düşür. Milli, mənəvi, ümumbəşəri dəyərləri qoruyan və inkişaf etdirən, geniş dünya görüşünə malik olan, təşəbbüsləri və yenilikləri qiymətləndirməyə bacaran xüsusi qabiliyyətli şagirdlərin üzə çıxarılması və inkişaf etdirilməsi biz müəllimlərin ən önəmli məsuliyyətinə çevrilmişdir. Və əlbəttə ki, bu məqamda mən vətən müharibəsini xatırlamaya bilmərəm. Yaşadığımız 44 günlük şanlı müharibə, apardığımız mübarizə gənc nəslin beynəlxalq səviyyədə qalibiyyətlərinin qazanılmasında sadəcə bilik bazası deyil, yüksək intellekt, ünsiyyət və dil bacarıqlarının əhəmiyyətli dərəcədə önəm daşıdığını üzə çıxardı. Qeyd etməliyəm ki, ünsiyyətin qlobal səviyyədə əhəmiyyət qazandığı müasir dünyada hər bir fərdin dünya ölkələri ilə maksimum inteqrasiyasını təmin etmək, insan resurslarını beynəlxalq rəqabət səviyyəsinə çatdırmaq, inkişaf etdirmək üçün səmərəli istifadə olunan ən azı bir xarici dil öyrənməsi lazımdır. Kütlə səviyyəsində dünya miqyasında geniş yayılmış rabitə vasitələrinin mövcudluğu və beynəlxalq mənbələrdən ən yüksək səviyyədə faydalanmağa imkan verir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ həqiqətlərini, yaxın və uzaq tariximiz haqqında tarixi əhəmiyyətli məlumatları Azərbaycan dilindən ingilis dilinə tərcümə edərək şagirdlər tərəfindən təqdim edilməsi, həmçinin bu istiqamətdə gənclər arasında maarifləndirmə işlərinin aparılması günün ən aktual mövzusudur. Bu istiqamətdə işin qurulması üçün dil bacarıqlarından və incəsənət dilinin gücündən istifadə etməyi məqsədə uyğun hesab edirəm. Çünki musiqidə sərhəd yoxdur, əksinə o sərhədləri genişləndirir. İnsanların COVID-19 pandemiyası dövründə sosial təcrid şəraitində yaşadığı bir zamanda hansı dildə və hansı ölkəyə məxsus olmasından asılı olmayaraq musiqi insanları birləşdirir. Mənim bu qrant müsabiqəsinə təklif etdiyim layihədə istedadlı şagirdlər seçiləcək və onların vasitəsilə ingilis dilində təqdimatlar və sosial çarxlar hazırlanacaq. Ümid edirəm ki, bu layihə vasitəsilə istedadlı şagirdlər aşkara çıxarılacaq və onların ingilis dili bacarıqları inkişaf etdiriləcək. Eləcə də vətənpərvərlik ruhunda tərbiyənin daha da gücləndirilməsi işinə töhfə verəcək. Bütün bu təcrübəni paylaşmaqda mövcud COVID-19 pandemiyası şəraitində daha çox xarici dil bilən təhsil alanların və təhsil verənlərin belə kurslardan bəhrələnəcəyinə əminəm. Bir təhsil işçisi kimi yaratdıqları bu imkana görə ölkə prezidenti cənab İlham Əliyevə, Təhsil Nazirliyinə və T-Network təşkilatına təşəkkür edirəm. Diqqətinizə görə minnətdaram.